Gəncədə qanunsuz narkotik satmaqda və saxlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş şəhər sakini Anar Məmmədov saxlanılıb. Onun üzərindən və yaşadığı fərdi yaşayış evindən külli miqdarda narkotik vasitə olan heroin aşkar edilib. Şəhərə getmişdim iş axtarmaq məqsədilə. Əvvəllə istifadə etdiyim üçün tanıyıram da bunu. Həm də fikrimdən belə anladım ki, bizim fikrimlərdən belə deyək. Götürdüm, baxdım, sizi gördüm ki, onu. Götürdüm, bir dəfə orada istifadə etmişdim. Gəldim, gəldə də bir dəfə istifadə etmişdim. Götürmüşdüm ki, istifadə eləmək üçün də bir dəfə. Dört yerə bölmüşdüm deyək. Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon Polis İdarəsinin ərazi üzrə polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş şəhər sakini İlham Hümbətov saxlanılıb. Saxlanılan şəxsin üzərinə baxış keçirilən zaman külli miqdarda narkotik maddə olan heroin aşkar edilib. Narkotik vasitələrə qarşı növbəti uğurlu əməliyyat tədbiri isə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilib. Polis əməkdaşları şəhər sakini Eşqin Əliyevi saxlayan zaman üzərindən narkotik maddə olan heroin aşkar edilib. Aşkar edilən faktlar üzrə Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir.